Cavanlıqda bir neçə cızma qədər şeir yazmışam. Qardaş oğlu Amidin təkidi ilə, xahişi ilə, onların bir ikisini demək istəyirəm. Qəzəl də əruz bəzində yazılır. Görmədim sənin kimi afəti dövran bir belə. Həm günəş üzlü camal, həm şiirin zəban bir belə. Ləbindən süzülən şəhd sanasan gövhər suyudur. Nə görüb, nə də eşitdim, abi heyvan bir belə. Belə baxma, ey sənəm, ol can alan gözlərinin həsrəti ilə can verib çox piri cavan bir belə. Bu büsat ilə gülüm, otur təxtirəvanında, görsünlər olubmu heç təxti Süleyman bir belə. Ay üzlü camalının şöləsində pərvanə tək, edir həvəslə özün İsmail Büryan bir belə. İkincisində deyim, elə bəs olar. Dilbəra, sərməz gözündür canım ciryan eylədi. Dilbəra, sərməz gözündür canım ciryan eylədi. Süb işam hicrim mənim bağrımı alqan eylədi. Mey içirə xəyali əksin görüb bihuş oluram. Xəyali əksin mənə dünyanı zindan eylədi. Məcnuna tən eyləyən qəbahət əhli nə bilir? Niyə leylisinə ol qurban şirin can eylədi? Qüdrəti eşqdir bu, əfsanələrdə dolanır. Kim Fərhad nə güc ilə bir dağı viran eylədi? Mən İsmail bələdəm atəşi eşq yanğısına. Atəşi eşqdir məni cahanda nalan eylədi. Atəşi eşqdir məni cahanda nalan eylədi.